Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Ərazisi işğaldan azad olunmuş ərazilərdən böyük qayıdışa dair dövlət proqramı çərçivəsində bərpa edilən və yenidən tikilən yaşayış məntəqələrinə köçürülmə aparılır. Bu zaman məcburi köçkünlər yalnız qeydiyyatda olduqları şəhər, rayon, kənd və qəsəbə üzrə daimi yaşayış sahəsi ilə təmin edilirlər. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mətbuat katibi İbrahim Müzeyev bunu açıqlamasında bildirdi. Qeyd edək ki, son zamanlar Xankəndi və digər yaşayış məntəqələrimizə vaxtilə o yerlərdən didərgin salınmış sakinlərlə yanaşı, Qərbi Azərbaycandan qaçqın düşmüş həmvətənlərimizin də məskunlaşdırılmasının zərurliyi barədə təkliflər irəli sürülür. Məsələyə rəsmi münasibətini öyrəndiyimiz dövlət qurumunun təmsilçisi bildirdi ki, digər ərazilərlə yanaşı, Xankəndi şəhərinə də həmin ərazidən olan məcburi köçkünlərin köçürülməsi nəzərdə tutulur.